Salam uşaqlar, Azərbaycan dili dərsinə başlayırıq. Zəhmət olmasa diqqətinizi lövhədəki şəkillərə yönəldin. Şəkildə nələr görürsünüz? Pələng görürsünüz, maral görürsünüz, bu da pələngdir. Fil görürsünüz, zürafələr görürsünüz, qəfəsdə meymun görürsünüz, qəfəsdə dəvə görürsünüz, dəvə quşu və tovuz quşunu görürsünüz. Bu ortadakı nə şəkildir? Zooparkın şəkildir. Həm də buna heyvanxana deyirlər. Uşaqlar, sizcə nə üçün bunları biz belə qəfəsdə göstərdik? Bəli, deməli bunlar heyvanxanada yaşayırlar. Heyvanxana nə üçündür? Yəni bu heyvanları siz daha yaxından görməyiniz, tanış olmağınız üçündür. Bax, siz dediniz ki, bunlar heyvanxanada yaşayırlar. Bunlar bir-birlərinə nə ilə fərqlənir? Təbii ki, bunlar bir-birlərinə formasına görə, rənginə görə, böyüklüyünə görə, kiçikliyinə görə fərqlənirlər. Və heyvanxana dedik ki, onun üçün lazımdır ki, siz bu heyvanlarla yaxından tanış olasınız və məlumatlanasınız. Elə bugünkü dərsimiz də, bugünkü mövzumuz da zooparkdır. Gəlin indi dərsliyi açaq, oradakı heyvanxana ilə bağlı olan şəkillərə baxaq, onlarla tanış olaq, sonra dərsimizi davam etdirək. Zooparkda ana uşaqlarını zooparka gətiribdir. Bu zooparkın girəcəyidir. Və uşaqlar çox sevinirlər, çünki heyvanlarla yaxından tanış olacaqlar. İkinci şəkildə Lalə ilə Murad qəfəsdə olan tovuz quşuna yaxınlaşıbdır. Baxın, görün tovuz quşunun nə gözəl rəngarəng lələkləri var. Bu ona gözəllik verir. Uşaqlar özü də birinci görürsünüz tovuz quşuna yaxın gelib, çünki o öz gözəlliyi ilə uşaqların diqqətini çəkdiyi üçün uşaqlar birinci ona yaxınlaşıblar. İkinci qəfəsdə biz bəli, fili görürük. Uşaqlar filə yaxınlaşıb. Fil isə eyni zamanda uşaqları gördüyü üçün çox şaddır. Yəni, onun burada təsvirindən biz görürük ki, qulaqların tərpədir, xortumun tərpədir, sevinir uşaqları görübdür. Fil çox nəhəngdir. Yəni, buradakı heyvanlardan ən böyüğü deyərdik ki, fildir. Üçüncü şəkildə, heyvan şəklində biz zürafəni görürük. Baxın uşaqlar, zürafənin boğazı çox uzundur. Demək, biz dedik ki, fil çox böyük heyvandır. Zürafə isə boğazına görə boğazı uzun heyvanlardan deyərdim ki, birincisidir. Rəngi sarıdır, üstündə xalları var. Burada da uşaqlar ona yaxınlaşıb və ona tamaşa edirlər. Fikir verin, onun quyruğu çox qısadır. Dərsimizin ikinci hissəsində baxın, uşaqlar artıq qəfəsdə olan şirə yaxınlaşıblar. Şir də öz gücünü onlara göstərir. Yəni, o oradan qəfəsin içindən qəzəbli şəkil alıbdır. Yəni, oradan nərildəyir. Sonra növbəti qəfəs isə meymun, şən meymunlardır ki, uşaqlar meymuna banan verib, meymun da sevinir, yeyir, qəfəsdə o yan bu yana tullanırlar. Bundan da uşaqlar çox şad olurlar. Bax, aşağıdakı şəkillərə diqqətinizi yönəldin. Dördündən biri fərqlidir. Burada dörd dənə şəkil var. Biri fildir, dəvə quşudur, pələngdir, kenguridir. Baxın, görün bunlar nə ilə fərqlənirlər. Bəli, demək, burada dəvə quşu quşdur. Bu heyvanlardan o fərqlənir. İkinci növbət şəkildə hansı heyvanların adları eyni səslərlə başlanır. Nə var burada? Meymun, tülkü, tısbağa, maral. Düzdür, afərin. Meymunla maralın adlarında birinci səs nədir? Hansı səsi eşidirsiniz? M səsini. Bax, gəlin görək, heyvanları heyvanxanada nə üçün saxlayırlar və bunun əhəmiyyəti nədir? Ona görə saxlayırlar ki, heyvanları yaxından görmək üçün. Xüsusiyyətlərini öyrənmək üçün. Xüsusiyyətləri nədir? Hansı qəzəblidir, hansı mülayimdir, hansı şəndir? Siz hansıları gördünüz bayaq dərslikdə? Meymunlar çox şənidir, şir qəzəbli idi, fil də uşaqları görəndə sevinirdi, qulaqların tərpədirdi, xortumun tərpədirdi, amma çox böyük idi, nəhəng idi.
əlamətləri haqqında məlumatlanırıq. Yəni, əlamətləri, şirin rəngi nə rəngdədir, meymununki nə rəngdədir, tutaq ki, meymununki qəhvəyi rəngdə idi, fil boz rəngdə idi, zürafə sarı rəngdə idi, üzərində xallar var idi. Qidalandıqları məhsulları görürük. Siz orada meymuna banan vermiş uşaqları gördünüz ki, meymun banan yeyirdi. Şir, məsələn, ət yeyir. Siz bunları filmlərdən də, televizor vasitəsilə heyvanlar aləminə səyahət göstərirlər. Orada da görürsünüz ki, şir yırtıcıdır və maralı, zebrləri yeyir, parçalayır. Deməli, o ət yeyir. Və yaxud da orada var idi fil. Fil isə ağacların qabıqları ilə qidalanır. Düzdür, o yaxşı heyvandır, amma ağaclara bəzən zərər də verir. Onları itəliyir, qırır, kökündən çıxarır və s. Onlarla tanış oluruq. Təbii ki, biz əyani şəkildə bu heyvanları zooparkda görürük. Yəqin ki, siz də zooparkda olmuşsunuz, o heyvanlarla yaxından tanış olmuşsunuz. Onlarla birbaşa ünsiyyətdə ola və yedizdirə bilərik. Bax, uşaqlar, təbii ki, meymunlara banan uzatmaq olar, vermək olar. Onda da yenə ehtiyatlı olmaq lazımdır. Çünki onlar vəhşi aləmdən gətirildikləri üçün əl meymunları deyil. Yəni, sırqda öyrədilmiş meymunlardan deyil. Onlar adamın əlini dırnaqları ilə cıza da bilərlər. Ona görə onlara yaxınlaşanda ehtiyatlı olmaq lazımdır. Eyni zamanda filə, yəni yanınızda valideynləriniz varsa və yaxud da o heyvanlara baxan baxıcılar olur ki, konfet vermək istəyirsiniz, banan vermək istəyirsiniz, o zaman onlara müraciət edin ki, həmin heyvanları sizin gətirdiyiniz əzaqlarla qidalandırsınlar və siz eyni zamanda onlar nə ilə qidalandıqlarını onların yanlarında olan o qablardan da, onların içində olan ərzaqlardan da bilirsiniz ki, heyvanlar nə ilə qidalandılar. Sizə şəkillər göstərmişdim. Həmin şəkilləri siz ot yiyən və ət yiyən heyvanlara bölmüşsünüz. Gəlin görək, ət yiyən heyvanlar hansılardır? Ət yiyən heyvan təbii ki, bu canavar şəklidir. Canavar ət yeyir. Tülkü, siz tülkünü daha yaxşı bilirsiniz ki, o ət yeyir, eyni zamanda toyuq əti daha çox yaxşı yeyir. Bu isə pələngdir, pələng də yırtıcıdır, ət yeyir, şir ət yeyir, pinqvin isə balıqlarla qidalanır, o da ət məhsuludur. Digər ot yiyən heyvanlara baxaq, burada tısbağadır, tısbağa otla qidalanır, zürafələr otla qidalanır, düzdür. Fil ağac qabıqları ilə bəzən də o xüsusi olaraq yarpaqlar var ki, onları yeyə bilirlər. Dəvədir, dəvə də otla qidalanır. Zebrlər də bildiyiniz kimi otlarla qidalanır. Çox gözəl. Siz artıq bu şəkillərdən həm bu heyvanları görüb adlarını adlandıra bildiniz, həm də onlar nə ilə qidalandıqları haqqında məlumata yələndiniz. Yeni biliklər əldə etdiniz. Şeiri dinləyin və adlarını eşitdiyiniz heyvanları söyləyin. Yəni, hansı heyvanların adını eşitəcəksiniz, onları mənə deyərsiniz. Heyvanxanada çoxlu heyvan var. Fil hacileylək, tülkü canavar. Hər bir heyvanın vardır öz rəngi. Çox hirsli gördüm, xallı pələngi. Timsah yatmışdı, böyük tüklü şir, yorulmaq bilmirdi, hey gəzişirdi. Cahangir Məmmədovun bu şeirində gəlin görək hansı heyvanların adını eşitdiniz. Filin adını eşitdiniz, hacileyləyin adını eşitdiniz, tülkünün adını eşitdiniz, timsahın adını eşitdiniz. Pələngin adını eşitdiniz, şirin adını eşitdiniz. Bax, şeirdə bir dənə quş adı çəkilmişdi də, Hacı Leylək. Hacı Leylək haqqında nə bilirsiniz? Bilmirsinizsə, mən deyim, görmüsünüzmü? Yəqin ki, şəkillərdən, filmlərdən Hacı Leyləyi görmüşsünüz. Hacı Leylək Məkkəyə getdiyi üçün ona Hacı Leylək deyirlər. Yəni, hacca gedir, qayıdır. Hacı Leylək ən hündür, ağaçların ən hündür başında demək yuva qururlar. Hər bir insan
Hacı Leyla'yı görəndə onun əhval-ruhiyyəsi yaxşılaşır. Çünki çox gözəl quşdur. Bu şeirdə bəzi sözlər var ki, mən istərdim ki, siz onlara yaxın mənalı sözlər seçəsiniz. Onlara uyğun yaxın mənalı sözlər seçəsiniz. Məsələn, orada çox sözü var idi. Çox sözün biz nə cür işlədə bilərik? Xeyli sözü ilə əvəz eləyə bilərik? Və yaxud orada canavar var idi. Biz canavara daha nə deyirik? Şeirdən də bilirsiniz, bir qurt çıxsa qarşına. Bəli, canavara biz qurt da deyirik. Şirə nə cür adlandırırıq? Bəli, şirə aslan deyirik. Hirsli sözünü isə acıqlı sözü ilə, qəzəbli sözü ilə əvəz edə bilərik.